Salam əziz dostlarım, hər birinizi xoş gördük. Deməli biz bu palıd ağacını bu qabığı haqqında bir video çəkmişdim. Həqiqətən də bu palıd qabığı yəni zəhərlənmənin qarşısına alır. Palıd qabığı, yəni bax palıd ağacını çəkirəm ki, görürsünüz palıd ağacı çox xeyirli xeyirli ağacdır. Həm bu material kimi istifadə olunur, həm qabığı qabığından məsəl üçün çay dəmlənir. Bax belə deyək də çalışın palıd qabığından için ciyərinizdə, ödünüzdə, nəsə belə nəfəs borunuzda nəsə problem olanda bu palıd qabığının dəmindən için, həqiqətən də çox xeyirlidir. Yəni bunun faydasını görərsiz. Yəni kiminsə nəsə nəfəs borusunda, belə deyək də indi dostlardan əksəriyyəti siqaret çəkən ola bilər də. Bu siqaret çəkənlərin nəfəs borusunda problem olur da, belə deyək də. Bu palıd qabığından içsin. Çox yəni nəfəs borusunu açır, ondan sonra iştahı qaldırır, belə deyək də iştahı qaldırır. Həqiqətən də zəhərlənmənin qarşısını alır. Bax belə deyək, yediyiniz qidalara fikir verin. Əziz dostlar, yəni bu söhbətim sizlərə bu palıd qabığının bax belə gör əzəmətinə baxın da. Belə əzəmətli Allaha qurban olum. Allah bizə belə möcüzələr göndəribdir. Möcüzələr göndərib. Ona görə o möcüzələrimizi gözəl möcüzələrdən yaxşı istifadə eləyəyin də. Yoxsa pis-pis işlərlə məşğul olmayaq. Əsas odur ki, yaxşı insanlara yaxşı sözlər deyəyin, pis sözlər deməyəyin. Allah da insanları sınağa çəkir. Sınağa çəkəndə də görürsünüzmü, sonra başlayırıq Allahı yada salmağa. İndi belə deyək də, indi mən nə namaz qılanam, nə məsəl üçün Quran-ı Kərimdən nəsə bir hələ indiyənə kimi bir nəsə oxumamışam. Amma yenə Allahıma inanıram. Allahım var, Allah özü kömək olsun. Allah hər zaman bu Azərbaycan xalqının üstündə olsun. Yəni sağlam olun əzizlərim, sağlam olun. Belə yaxşı qidalanın. Allah hər birinizi var eləsin. Allah hər birinizə can sağlığı versin. Yəni palıd qabığı da bax belə gör bərəkətli, əzəmətli. Bax görürsüz bundan nə qədər material, nə qədər belə keyfiyyətli. İndi mən bunun qabığından soyub evə aparacağam, dəmləyib içəcəm. Dəmləyib içəcəm, onda da göstərəcəm sizə inşallah. Mən bir dəfə bu palıd qabığı haqqında çəkmişdim də. Ki bu sözlərimi deməyimdə sizə yəni bir xeyirli, bir faydalı bir şeylər deyirəm ki, Allah bizlərə yaxşılıq, yaxşı bir əməllər etməyə göstərir ki, yəni yaxşı əməllər edin. İnsanlara pislik etməyin, insanlara yaxşılıq edin. Bir daha öpürəm, Allah hər birinizi var eləsin, Allah hər birinizə can sağlığı versin, Allah bütün xəstələrimizə də Allah şəfa versin. Bax, bu korona deyilən şey var, bu COVID-19 deyirlər, COVID-19 deyirlər, nə deyirlər. Bax, ona, bax, məncə bu palıd qabığı, bax, onun da dərmanıdır. Mən bir küçü nəfərə məsləhət eləmişəm, nəsə bir canında ağır olanları məsləhət eləmişəm. Palıd qabığından dəmləyib içiblər, faydası olubdur. Bir daha sağ olun, Allah hər birinizi var eləsin, Allah hər birinizə can sağlığı versin. Görün, əzəmətdir də, bax, görürsünüz, əzəmətli bir palıd ağacı. İnşallah bir başqa vaxtda başqa ağaclar haqqında sizlər üçün danışacağım. Bir daha öpürəm, bir daha sağ olun, Allah hər birinizi var eləsin, kanalıma da abunə olmağı unutmayın, like vurun.